Hepatit B, hepatit B virusu tərəfindən törədilən, qaraciyərin iltihabına səbəb ola bilən qaraciyərin virus infeksiyon xəstəliyidir. Xəstəliyə bir çox yollarla yoluxma baş verə bilər. Hamiləlik zamanı anadan dölə yoluxma, yaxud doğuş zamanı yoluxma baş verə bilər. Cinsi yolla yoluxma və əsas yoluxma yolu da qanla yoluxma sayılır. Hamiləlik zamanı dölə yoluxma virusun miqdarı qanda çox yüksək olarsa, 1 milyon kopya mililitrin üzərində olarsa və antigeni pozitiv olarsa plasentadan dölə yoluxma riski 10% qəbul edilir. Əsasən yoluxma doğuş yollarında baş verir. Əgər körpənin dərisində bir dəri sıyrıntısı varsa, yaxud bir toxuma tamlığının pozulması müşahidə olunarsa, ananın qanı ilə təmas zamanı bu virusa yoluxma baş verir. Bu uşaqlar doğulanda %90% xəstəlik bunlarda xronikləşir. Xəstəliyin qarşısını almaq üçün, yəni bu bir profilaktik tədbirdir. Uşaq doğulduqdan sonra ona hepatit B virusu əleyhinə immunoglobulinin vurulması vacibdir. Çox vaxt uşaqlar doğulanda onlara təkcə peyvənd vurulur, amma peyvənd vurulan kimi qoruyucu deyil. Yəni, qoruyuculuğun yaranması üçün müəyyən müddət lazımdır. Virus orqanizma daxil olubsa, immunoglobulinlər vurulmalıdır. Bu, hazır antitellərdirlər. Buna pasiv immunizasiya deyirik biz. Virusu həmən antitellər zərərsizləşdirir. İkinci yoluxma yolu cinsi yolla yoluxmadır. Hepatit B virusu cinsi yolla yoluxan xəstəliklər sırasına daxildir. Əgər cinsi partnyorun birində hepatit B virusu aşkarlanırsa, digər partnyorun mütləq şəkildə peyvənd alması vacibdir. Üçüncü əsas yoluxma yolu parenteral yoluxmadır, yəni qanla yoluxma sayılır. Parenteral yolla yoluxma nə deməkdir? Qan köçürməsi zamanı xəstə yoluxa bilər, plazma köçürməsi zamanı yoluxma baş verə bilər, cərrahi əməliyyatlar zamanı, doğuş zamanı, ginekoloji müdaxilələr zamanı, stomatoloji kabinetlərdə düzgün sterilizasiya edilməyən tibbi alətlərdən istifadə edilərsə, bu diş həkimi zamanı, diş həkimi zamanı, diş təmiri zamanı, bu prosedur qanayan bir prosedur olduğu üçün alətlərdə düzgün sterilizasiya edilməzsə, yoluxma baş verə bilər. Sünnət zamanı, qulaq dəlməsi zamanı, döymə zamanı yoluxma ola bilər. Kişi salonlarında, qadın salonlarında yoluxma baş verə bilər. Kişi salonlarında ülgüclərin ortaq olaraq istifadə edilməsi. Bu prosedur qanayan bir prosedur olduğu üçün xəstə insana istifadə olunan ülgücün başlığı dəyişilməzsə, sağlam bir insana istifadə edilərsə, asanlıqla yoluxa bilər insanlar. Buna diqqət yetirmək lazımdır. Ülgüclərin başlığı dəyişilməlidir. İkinci isə qadın salonlarında manikür, pedikür zamanı alətlər yenə ortaq olaraq istifadə olunduğu üçün, bu prosedur da qanayan bir prosedur olduğu üçün xəstə insana istifadə olunan alət sağlam insana istifadə ediləndə yoluxma baş verə bilər. Salonlarda alətlər dezinfeksiya edici məhlullarda saxlanılmır, spirtlə silinir, spirt də bu virusu tam olaraq öldürmür. Məsləhətdir ki, qadınların özlərinin şəxsi manikür, pedikür dəstləri olsun, salonlara gedəndə öz alətlərindən istifadə etsinlər. Hepatit B virusunun müalicəsində 5 qrup dərman istifadə olunur. Acifovir, lamivizin, telguvizin, entakavir və tenofavir. Bu dərmanlardan daha avantajlı olanı entakavirlə tenofavirdir. İki dərmanı bir-birinə müqayisə eləsək, tenofavir entakavirdən daha avantajlı olanıdır. İllərlə xəstələr bu dərmanı içə bilirlər, bu dərman heç bir dirənc vermir. Günümüzdə hepatit B-nin müalicəsində istifadə olunan dərman tenofavirdir. Xəstələr həmişə müalicəyə başlamışdan öncə sual verirlər ki, dərmanı nə qədər içəcəyik? Bu suala cavab vermək çətindir, çünki hər xəstə dərmana eyni cür yanıt vermir. Yəni, elə qisim xəstələr var ki, dərmanı içəri sağla bilirlər. Bu, %10% xəstələrdir. Digər %90% xəstələr isə illərlə dərman içmək məcburiyyətində qalır, yaxud ömrü boyu dərman içmək məcburiyyətində qalırlar. Xəstələr düşünür ki, hepatit B virusu tam olaraq müalicə olunmur və ona görə də müalicədən yayınırlar. Müalicə etməsək, aktiv bir xəstəliyi olan şəxsdirsə, bu xəstəni biz müalicə eləməsək, onda bu zaman qaraciyərin sirozu baş verə bilər, hepatosellülər karsinoma baş verə bilər. Bu qaraciyərin bəd
xəstəli xərçəngidir. Günümüzdə hepatit B-nin müalicəsi bu cür aparılır, bu dünyada bu cürdür. Yəni əlimizdə olan müalicə metodikası budur. Yəni bu cür aparırıq biz müalicəni. Ola bilər ki, yaxın gələcəkdə hepatit B virusu üçün də yeni dərmanlar aşkarlansın və xəstələr tam olaraq sağala bilsinlər. Hepatit B virusunun peyvəndi mövcuddur. Yəni qorunmaq üçün peyvənddən istifadə edilməlidir. 2002-ci ildən bu tərəfə respublikamızda doğulan uşaqlara peyvənd vurulur. Peyvəndin 3 dozası vurulur. Birinci doza doğum evlərində doğuşdan sonra ilk 12 saat ərzində körpələrə vurulur. Digər iki doza isə saha poliklinikalarında uşaqlara vurulur. Valideynlər uşaqları peyvənddən yayındırmamalıdırlar. Peyvənd xəstəliyə səbəb olmur. Belə bir düşüncə var insanlarda ki, peyvənddən sonra xəstəliyə yoluxa bilərlər. Bu yanlış bir düşüncədir. Peyvənd bizi xəstəliyə yoluxdurmur. Peyvənd xəstəlikdən qoruyur. Qaraciyərə də heç bir zədələyici təsiri yoxdur. 3 dozda peyvənd vurulduqdan sonra qoruyuculuğun yaranıb yaranmamasına baxmaq lazımdır. Bunun üçün anti-EBS dediyimiz müayinə üsulu var. Antitellərin miqdarını qanda təyin edirik. Anti-EBS ondan yüksəkdirsə qoruyuculuq sayılır. Bir qrup insanlar var, bunlar risk qrupuna daxil olan insanlardırlar, bunlar hemodializli xəstələrdirlər, bunlar cinsi partnyoru hepatit B virusu olanlardırlar, müntəzəm olaraq qan köçürülməsinə məruz qalan insanlardır, talasemiyalı xəstələr, yaxud ailədə kimdəsə hepatit B virusu varsa, həkimlərdirlər, risk qrupuna daxil olan insanlardırlar. Bunlarda anti-EBS-in miqdarının daha yüksək miqdarda olması vacibdir. 2012-ci ildən öncə doğulan insanların peyvəndi yoxdur. Yəni, onlar da istəsələr peyvənd vurdura bilərlər. Peyvəndi hər yaşda eləmək mümkündür. Peyvənddən sonra 95-98% qoruyuculuq yaranır. Bu, yüksək qoruyuculuqdur. Və uşaq yaşlarında edilən peyvənd, mütləq şəkildə peyvənd alınır, qoruyuculuq yaranır. Yaşın burada bir qədər önəmi var. 65 yaşdan yüksək olan insanlarda ola bilər ki, peyvənd alınmasın. Yaxud şəkərli diabeti olanlardır, obezli xəstələrdir. Genetik olaraq peyvəndə yanıt verməyən insanlar var ki, onlarda peyvənd alınmaya bilir. Peyvənd alınmasa təkrar yenə də 3 dozu vurmaq şansımız var. İkinci dəfə yenə peyvənd edilərsə və yenə qoruyuculuq yaranmazsa təkrar bu insanlara peyvənd vurulmağın əhəmiyyəti yoxdur. Ailədə kimdəsə hepatit B virusu aşkarlanarsa, digər insanların peyvənd olunması vacibdir. Çünki hepatit B virusu təkcə qanla yoluxmur. Xəstənin sidiyində də, nəcisində də, göz yaşında da, tüpürcəyində də hepatit B virusu olur. Ona görə asanlıqla insanlar bir-birini yoluxdura bilirlər. Ailədə hepatit B aşkarlananda kimdəsə o insan özünün şəxsi əşyalarını ayırmalıdır. Bu təraş alətidir, diş fırçasıdır, qanaya bilən alətlərdir, qayçıdır, jiletdir, kusaçqalardır. Bunlar ayrılmalıdır ki, təmas zamanı, bunlar qanla təmasda olduğu zaman sağlam insan bunu istifadə edərsə, onların yoluxması baş verə bilər. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.